Göygöldə 4 nəfərin xəsarət alması ilə nəticələnən yol nəqliyyat qəzası baş verib. Məlumata görə hadisə Gəncə Daşkəsən avtomobil yolunun Göygöl rayonunun Qızılca kəndindən keçən hissəsində baş verib. Hərəkətdə olan VAZ 2107 və VAZ 2115 markalı minik avtomobilin toqquşması nəticəsində 4 nəfər xəsarət alaraq Gəncə şəhər təcili tibbi yardım xəstəxanasına yerləşdiriliblər. Yaralılar Daşkəsən rayon sakinləri 1964-cü il təvəllüdlü Əliyeva Pakizə Kazım qızı, 1987-ci il təvəllüdlü Əliyeva Esmira Mahir qızı, Gəncə şəhər sakinləri Verdiyev Rövşən Elmanoğlu və yaşlı qadın Verdiyeva Vəsilə Alı qızıdır. Faktla bağlı Göygöl rayon polis şöbəsində araşdırma aparılır. Cabir Məmmədov, İlham Məmmədzadə, Səs TV Göygöl.